Vətəndaşqın Galaxy.site-in eksperti. Mən bugün sizlərə Philips'in elə bir 140 amm modelini təqdim edəcəm ki, siz onu mütləq sifariş etmək istəyəcəksiniz. Gördüyünüz bu başlıq üzün formasına uyğunlaşır və üz dərisi üzə axıcı hərəkət edərək təmiz qırxmanı təmin edir. Bu texnologiyanın adı Reflex Action adlanır. Əla bir texnologiyadır. Model əldə çox rahat oturur və iti başlıqları iş prosesini mükəmməlləşdirəcəkdir və siz bu işdən tam olaraq zövq alacaqsınız. Gördüyünüz bu başlığın çıxarılıb yuyulması olduqca sadədir. Həmçinin siz fırça vasitəsilə də başlığı təmizləyə bilərsiniz. Qapaq isə başlığın qorunması üçün nəzərdə tutulmuşdur. Gördüyünüz bu əlavənin köməyi ilə bığ və saqqalınızı səliqəli saxlaya bilərsiniz. Bu model sizlərin gündəlik, səliqəli və təmiz üz qırxmanızı təmin edəcəkdir. İnanın ki, razı qalacaqsınız. Sadəcə olaraq sifariş edin və yoxlayın.